Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəliyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Şuşada rəqəmsal yaradıcı həftə sonu. Dünya finalında 11 ölkədən 30-dan çox innovativ komanda iştirak etdi. Mükafat məbləği nə qədər idi? Azad ərazilərdə 1068 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirildi. Şəkidə fərdi yaşayış evi yandı. Tovuzda isə bədbəxt hadisə ilə nəticələnən qəza baş verdi. Ölənlər var. İndi isə daha ətraflı. Mədəniyyət paytaxtımız Şuşada AHAB Akselerasiya proqramının dünya finalının mükafatlandırma mərasimi keçirilir. Mükafatlandırma və proqram müstəvisində nəzərdə tutulan digər tədbirlər barədə hazırda Şuşadan birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq məlumat verəcək. Salam Elnur, eşidirik səni. Bəli, yerdə qalan xəbər saatında bildirdiyimiz kimi bugün mədəniyyət fəaliyyətimiz Şuşada daha mötəbər bir tədbirin yekun mərhələsi keçirilir. Belə ki, AHAB akselerasiya proqramının balanış mərasimi, həmçinin mükafatlandırma, dünya finalı üzrə mükafatlandırma mərhələsi Şuşada, mədəniyyət paytaxtımızda reallaşdı və bunun fonunda həmçinin mükafatlandırma tədbiri çərçivəsində 4 paneldən ibarət beynəlxalq forumda start götürdü. Burada fərqli məsələlər müzakirəyə çıxarıldı və ən maraqlısı da odur ki, burada Azərbaycan gəncləri də təmsil olur öz layihələri ilə. İndi yanımızda həmin gənclərdən biri Ramil Tahiyev buradadır və onların da layihəsi uğurlu olub və Ramilin fikirlərini öyrənək. Ramil, səni salamlayırıq birincisi və layihən uğurlu olub deyəsən və bu proqrama qatılmaq nə qədər önəmli idi fikirlərini? Hər kəsə salamlar. Mən Ramil Tahiyev, Snackpack adlanan startupın həm təsisçisiyəm. İki sözlə desək, bu axşam bazarı mobil tətbiqdir. Deməli, bizim üçün bu tədbir çox gözəl şəkildə keçib. Məncə, münsiflər çox razı qaldılar. Cavabları gözləyirik. Ümid edirəm ki, yaxşı hər şey olacaq. Və demək istəyərdim ki, bu bizim üçün bu miqyasda layihələrdən biri deyil. Ən sonlardan biri odur ki, Heydər Əliyev fondundan tərəfindən Azad Mirzəcanzadə inkişaf proqramı biz qalib görünmüşük və 5000 manat qrantı əldə etmişik və beləliklə biz bu vəsaitləri öz tətbiqimizin inkişafına hərcləyə bilərik. Ramil, bir şey də soruşum. Burada Azərbaycanın istedadlı gəncləri belə deyək, qatılır, həm də digər ölkələrdən də var. Bir fikir mübadiləsi apardınızmı? Nələr qazandınız belə deyək, bu fikir mübadilələrini? Bəli, qeyd etdiyiniz kimi bu müsabiqədə Azərbaycandan başqa digər ölkələrdən də iştirakçılar var. Spesifik olaraq 11 ölkədən iştirakçılar var. Xüsusən İslam ölkələrdilər. Çünki layihə ISESCO tərəfindən yaranmışdı. Və təbii ki, çox maraqlı idi ki, bu başqa ölkələrdən iştirakçılarla danışmaq, onların təcrübələrinə qulaq asmaq, fikirləri paylaşmaq və sadəcə öyrənmək digər ölkələrdə mentalitet necədir, hansı trendlər var və s. Təşəkkür edirəm bir daha. Əlbəttə, hər bir azərbaycanlı istedadı olan azərbaycanlı gəncin buna haqqı var və bunun üçün də əlbəttə böyük bir imkan şərait yaradılıb. Ən əsası odur ki, bu startup layihələri, bu layihələrin çoxu məhz işğaldan azad olunmuş ərazilərimizin, Qarabağımızın, Şərqi Zəngəzurumuzun inkişafında da öz tövbəsini vermiş olacaq. Şuşadan isə çatıracaqlarımız bunlardır. Sözü yenidən sizə veririk. Ətraflı məlumata görə təşəkkür edirik. İşğaldan azad olunan ərazilərdə mina təmizləmə əməliyyatları da davam edir. Ötən ay 4840 hektar ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. 251 piyada, 141 tank əleyhinə mina və 1066 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Məlumat Mina Təmizləmə Agentliyinin aylıq icmalında əksini tapıb.
Tovuzda minik avtomobili kürə aşıb Hunallar kəndi ərazisində VAZ-2107 markalı minik avtomobili ilə baş verən qəzada 3 nəfər ölüb, 1 nəfər isə xilas olub. Onlar gecə Kürün sahilinə istirahətə gediblər. Yol azlıqlarından səhvən çayın yuduğu yolla gedib çaya düşüblər. Hazırda batan şəxslərin axtarışları davam etdirilir. Gəliflər Kürün qırağına balıq tutmağa. Balıq tutmağa gəliflər. Sonra da yolu səhv salıblar. Gəliflər sağ yoluna qalxmalıdırlar, sol yoluna qalxıblar. Yolda burada sel aparıb, çürüb, birbaşa gəlib maşınla düşüblər oraya. Şəkidə isə fərdi yaşayış evində yanğın baş verib. Nizami Gəncəvi küçəsində qeydə alınan ev İslam Əmrahova məxsus olub və ümumi sahəsi 670 kvadrat metr olan 9 otaqlı evin 2 otağı və mətbəxi, yəni 110 kvadrat metri yanıb. Yanğından evin qalan hissəsi və yaxınlıqdakı tikililər mühafizə olunub, faktla bağlı araşdırma aparılır. Böyük şəhərlərin tıxac probleminin həlli üçün ən uyğun variantlardan biri nəqliyyat vasitəsi kimi velosipeddən daha çox istifadə olunmasıdır. Üstəlik, sağlamlığa da xeyirdir. Elə paytaxtın da bəzi küçələrində velosiped zolaqları salınıb. Yəqin bu zolaqdan istifadə edənlərin sayı da tədricən artacaq. Amma ölkəmizdə bir kənd var ki, orada çoxdan da kütləvi şəkildə velosipeddən istifadə edilir. Balakənin İtitala kəndi 3 iyun. Ümumdünya velosiped günü üçün elə bu kənddən reportajımız var. İzləyək. Uşaq da, böyük də, məktəbli də, müəllim də. Hamı velosiped sürür. Balakənin İtitala kəndində əsas nəqliyyat vasitəsi velosipeddir. Bu da İtitalanı ölkəmizin hər hansı başqa yaşayış məntəqəsindən fərqləndirir. Bu kəndin sakinləri üçün velosiped onların həyatının bir parçasıdır. Hətta şagirdlər belə məktəbə nəqliyyat vasitəsi kimi velosipeddən istifadə edərək məktəbə gəlirlər. Bəli, İtitala tam orta məktəbinin 392 şagirdindən 60-70% dərsə velosipedlə gedir. Artıq neçə ildir bu ənənə davam edir? Bura İtitala kənd tam orta məktəbinin velosiped dayanacağıdır. Məhz burada hər növ, hər yaşa uyğun və hər formada velosiped görmək mümkündür. Çünki burada balacadan böyüyə, şagirddən müəllimə hər kəs velosipeddən istifadə edir. Bu nəqliyyat vasitəsi günə gümrah başlayan şagirdlərin dərsə davamiyyətinə, təhsil və tərbiyəsində müsbət təsir göstərir. Mən 5-ci sinifdən sonra məktəbə velosipedlə gəlirəm. Velosipedlə gələrək vaxtımı qənaət edirəm. Və 20 dəqiqə piyada gəldiyim yolu 5 dəqiqə velosipedlə gəlirəm. Evdə atam və qardaşım da velosipeddən istifadə edir. Velosiped idmandır və sağlamlıqdır. Bizim evimiz uzaqda yerləşdiyi üçün bu nəqliyyat vasitəsindən istifadə edirəm və mənim ki, digər sinif yoldaşlarım və şagirdlər bu nəqliyyat vasitəsindən istifadə edirlər. Velosiped sağlamlıq deməkdir və hər kəsə istifadə etməsini önərirəm. Məktəbə velosipedlə gələndə heç gecikmirəm, idmanı da gecikmirəm. Velosiped çox əyləncəlidir. Mən evə gedəndə də velosipedlə istifadə edirəm. Fizika-riyaziyyat müəllimi Əlibəy Muradov artıq 42 ildir ki, məktəbə velosipedlə gəlir. Maraqlıdır ki, velosiped 42 il əvvəl alınıb. Əlibəy müəllim 1982-ci ildən eyni velosipeddən istifadə edir. Universiteti qutarıb gələndən bir alıb gətirmişəm kənddə. Ondan sonra velosipedindən gedib gəlirəm. Belə bədən üçün sağlamlıqdır da. Həm də tez gedib gəlmək olur, gecikmək zat olmayıb mən. İtitala kəndinin sakinləri velosipedi özlərinə əsas nəqliyyat vasitəsi seçiblər. Bu seçimlərindən də məmnundular. Çünki velosiped başqa nəqliyyat vasitələri ilə müqayisədə daha təhlükəsizdir, ekologiyaya da ziyan vurmur, rahatdır, xərci azdır. Həm canlarına xeyirdir, həm də ciblərinə. Nigar Davudova, Vüqar Mirzəyev, Orxan Qayıbov, ASTV Xəbər. Davam edirik. Regionlarda kənd təsərrüfatının bütün sahələri kimi baramaçılıq da artan templə inkişaf edir. Bu istiqamətdə Göranboyda da mühüm addımlar atılır. Təkcə bu il rayonda 110 qutu ipək qurdundan ümumilikdə 5 tona qədər məhsul gözlənilir. Bəs təsərrüfatçılar bu işdə hansı çətinliklərlə üzləşirlər, öyrənək.
Qısa dövr ərzində çəkdikləri zəhmətin bəhrəsini görən Goranboylu təsərrüfatçıların baramaçılığa marağı getdikcə artır. Çalışırlar ki, bu işin sirlərini daha dərindən öyrənsinlər. Rayonun Goranlı kənd sakini Fərman Bağırov deyir ki, bu onun ata-baba peşəsi olub. İndi özü də baramaçılıqla məşğul olur. Hazırda hər biri 20 qram olmaqla 4 qutu baramaya qulluq göstərir və yaxşı məhsul götürəcəyinə inanır. Bir də nəzərdə tutmuşuq ki, 125 şu baramamız devlet səviyyəsində planımız var. Ona görə də biz də nəzərdə tutmuşuq hər il bir 50 kilo, 70 şu artıq barama verməyə. Yəni bütün şəraitimiz var, çəkilimiz var. Rayonun Qazancı kəndinin kümçüləri isə bir qədər qayğılıdılar. Çünki ipək qurdularını bəsləmək üçün kənddə tut yarpağı tapmaq çətindir. Hər gün ətraf kəndlərdən yarpaq daşıyırlar ki, bu da əlavə zəhmət tələb edir. Ancaq çətinliklərə baxmayaraq onlar da yüksək məhsul götürmək niyyətindədirlər. Bizim yem bazamız olsa bu məhsulu daha yüksək götürə bilərik. 60 kiloya, 80 kiloya çatdıra bilərik. Son illər ölkəmizdə baramaçılığın inkişafı məqsədi ilə dövlət tərəfindən müəyyən proqramlar həyata keçirilsə də, Goranboyda bu sahəni ləngidən amillərdən də biri yem bazasının azlığıdır. Kümçülərin sözlərinə görə, yem bazası kifayət qədər olarsa, həm qurdun vaxtı-vaxtında yemlənməsi təmin olunar, həm də bol məhsul əldə etmək mümkün olar. Qeyd edək ki, hazırda rayon ərazisində 40 min hektardan artıq ərazidə çəkil bağları mövcuddur. Son 2 ildə isə əlavə 40 min hektar əraziyə Çindən gətirilən tut tinkləri əkilib. Fermerlər növbəti həftədən başlayaraq əldə etdikləri məhsulları qəbul məntəqələrinə tədarük edəcəklər. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər. Dünyanın müxtəlif yerlərində dini konfliktlərin baş qaldırdığı dövrdə biz bir çox sahələrdə dünyadan nümunə götürülən Azərbaycanda rahat, firavan yaşayırıq. İsrailin ölkəmizdəki səfiri George Zik, Yahudi xalqının ixlas olması rəmzini daşıyan Qurtuluş və Nicat gününə həsr edilən sərgidə bu fikirləri səsləndirib. Dağ yahudilərinin irsi mərkəzində keçirilən tədbirdə yahudi xalqına qarşı törədilən faciələrdən danışarkən səfir qeyd edib ki, 2-ci dünya müharibəsində qazanılan qələbədə azərbaycanlıların da xüsusi payı var. Sərgidə Dağ Yahudiləri Muzeyinə bağışlanan nadir eksponatlar nümayiş etdirilib. Müharibədə həyatını itirmiş 100 minlərlə Azərbaycanlının, Yahudinin xatirəsini hər zaman yad edirik. Biz göstərmək istəyirik ki, belə hadisələrə qarşı birlikdəyik. Azərbaycan xalqına və dövlətinin başçısına təşəkkürümüzü bildiririk ki, müxtəlif din mənsublarının burada rahatlıqla, sülh şəraitində yaşamasına şərait yaradılıb. Sovet dövründə, xüsusilə 1930-cu illərdə təkcə aydınlarımız deyil, tarixi mədəni abidələrimiz də təqiblərə məruz qalıb. Bəziləri dağıdılıb, bəzilərinin isə təyinatı dəyişdirilib. Məsələn, Qazaxda qədim Hacı Mahmud məscidi düz 50 il kənd klubu kimi fəaliyyət göstərib. Məscidin tarixindən hazırladığımız reportajı təqdim edirik. Allahu Akbar, Allahu Akbar. Hacı Əfəndi Məscidi, Qazaxın Aslanbəyli kəndində yerləşən qədim tarixi abidə. Məscidin 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində tikildiyi deyilir. Sovet dövrünün vaxtında namaz qıla bilmirdik, qorxurduq, bizi döyürdülər, bizi əcərdilər. İndi Sovet dövrü, Sovet ləğv olandan sonra biz həməşəlik burada namaz qılmışıq, gündəlik axsaqqallar yığılıb, həməşə gəlib 70 ildir, mən burada namaz qılıram, ibadətimi eləyirəm. Hacı Mahmud Əfəndinin meçidi qədim meçiddir. Abidə ağrılı-acılı tarixi ilə xatırlanır. Xüsusilə 1930-cu illərdə Sovet təqibləri nəticəsində dağıdılıb, baxımsız vəziyyətə qalıb. Əvvəllər məscidin minarəsi olub, lakin Sovetlər Birliyi dönəmində repressiya vaxtı insanlarımız kimi məscidlərimiz də repressiya olunub. Belə ki, Hacı Mahmud Əfəndi məscidinin taxtadan olan minarəsi 1938-ci ildə sökülərək yandırılmışdır. Həmin ildən 1988-ci ilə qədər isə abidə kənd klubu kimi fəaliyyət göstərib. Məscidin çölündə Allah yazısı yazılıb daş üzərində. O gələn
deməli NKVD nümayəndələri orada əsasən də üstünlük ermənilərdən ibarət idi. Allah yazısının bir hissəsini qırıb qopardıblar. Yəni o indi bu gündə məscidin üzərindəki o yazı yarımçıq şəkildə elə qalıbdır. 1990-cı ildə sakinlər tərəfindən məsciddə bərpa işləri aparılıb. Abidənin divarında Məhəmməd Füzulinin, Yunus Həmrənin misralarına və Qurani Kərimdən ayələri rast gəlinir. Üzərində yazılmışdır ki, bu məscid Allah Taalanın izni ilə və Aslanbəyli cəmaatının iştirakı ilə 1909-cu ildə tikilmişdir. Məscidin tikintisinə yerli din alimi Həmid Əfəndi rəhbərlik etmişdir. Abidə qədim Azərbaycan memarlığına xas üslubda inşa olunub. Tikintisində əsasən Avey dağından gətirilmiş daşlardan istifadə edilib. Hazırda məscidin 18 metr hündürlüyündə yeni minarəsi var. Bu minarədən səslənən azan səsi isə artıq Qazağın işğaldan azad olunan kəndlərinə də yayılır. Əl-Məmməd Nəbiyev, Rəşidə Zülfüqarova, Elmar Qasımov, ASTV Xəbər. Hava proqnozuna nəzər salaq, Milli Hidrometeorologiya xidmətindən dolu və şimşəklə bağlı xəbərdarlığı diqqətinizə çatdırırıq. İyunun 3-4-də bəzi dağlıq və dağətəyi rayonlarda, 5-6-sında isə əsasən gündüz saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. (051) 511-1956 nömrəsi bizim qaynar xəttimizdir. WhatsApp və Telegram hesabımız vasitəsilə qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Belə hörmətli tamaşaçılar, region xəbərlərdən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.